Salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən Nasrı Xəbərə saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdu, əvvəlcə anonslar. Bugün 20 minə yaxın bakalavr magistratura imtihan verdi. Uçqundan xilas. Füzulidə qaz boru xəttində bərpa işləri zamanı qəzaya düşən şəxs torpağın altından çıxarıldı. Türkiyə Amerika Birləşmiş Ştatlarından istədiyini aldı. Konqres F-16'ların satışı ilə bağlı müqaviləni təsdiqlədi. Dumanlı hava şəraiti ilə əlaqədar magistral yollarda görünüş məsafəsi məhdudlaşacaq. Fransada irqari seçkilik. Yeni doğulmuş miqrant uşaqlarına Fransa vətəndaşlığı verilməyəcək. Myanmada hərbi xunta qərar verdi. 18-27 yaşında bütün qadınlar 2 illik hərbi xidmətə cəlb olunacaq. İndi isə ətraflı. İki müqəddəs ocağın xadimi, Səudiyyə Ərəbistanının kralı Salman bin Əbdüləziz Əl Saud, Prezident İlham Əliyevi növbədən kənar prezident seçkilərində qazandığı parlaq qələbə münasibəti ilə təbrik edib. Kral Salman bin Əbdüləziz Əl Saud, Prezident İlham Əliyevə səmimi təbriklərini ifadə edərək uğurlar, Azərbaycan xalqına isə davamlı inkişaf və rifah arzulayıb. Səudiyyə Ərəbistanı krallığının vələhdi, başnazir Məhəmməd bin Salman bin Əbdüləziz Əl Saud, Prezident İlham Əliyevi seçkilərdə qazandığı inamlı qələbə münasibəti ilə təbrik edib. Məhəmməd bin Salman bin Əbdüləziz Əl Saud dövlətimizin başçısına səmimi təbriklərini çatdırıb, ona uğurlar, Azərbaycan xalqına isə davamlı inkişaf və rifah arzulayıb. Prezident seçkiləri ilə bağlı xəbərlər dünya gündəmində yer almaqda davam edir. Azərbaycanda keçirilən növbədən kənar prezident seçkiləri haqqında bu dəfə Kuba mətbuatı yazıb. Ölkənin aparıcı mətbuat orqanlarında Prezident İlham Əliyevin 92%-dən çox səslə qazandığı inamlı qələbə şərh edilib. Kuba prezidenti Miguel Díaz-Canel Bermudesin İlham Əliyevə qələbə münasibəti ilə ünvanladığı təbrik məktubunda da yer aldığı məqalələrdə Azərbaycan tarixində ilk dəfə seçkilərin ölkənin bütün suveren ərazisində keçirilməsinin əhəmiyyəti vurğulanıb. İşğaldan azad olunan Qarabağ və Şərqi Zəngəzurda seçicilərin səsvermədə fəal iştirakı həmrəli və demokratiya nümayişi kimi şərh edilib. Bugün Azərbaycanda magistratura imtihanı baş tutub. Ümumilikdə 19.725 bakalavr ərizə təqdim edib. İlk dəfə olaraq iştirakçılardan 30 dəqiqə ərzində esse yazmaq tələb olunub. Başqa hansı yeniliklər var, növbəti sujetimizdən biləcəksiniz. Bugün ölkə ərazisində ali təhsil müəssisələrinin magistraturalarına qəbul imtihanı baş tutdu. İmtihanda iştirak etmək üçün 19.725 bakalavr ərizə təqdim edib, onlardan 46 nəfəri xarici ölkə vətəndaşıdır. 18.205 nəfər Azərbaycan bölməsi, 1.520 nəfər isə Rus bölməsi üzrə imtihan verdi. Bakalavrlardan 12.713 nəfəri cari ilin, 7.012-si əvvəlki illərin məzunlarıdır. İmtihan bütün binalarda eyni vaxtda, saat 11.00-da başladı. İmtihanın başlamasına 15 dəqiqə qalmış, saat 10.45-də buraxılış rejimi başa çatdı. Magistratura səviyyəsinə qəbul imtihanı Respublikanın 7 şəhər və rayonunda, Bakı, Sumqayıt, Abşeron, Naxçıvan, Gəncə, Mingəçevir və Lənkəranda ümumilikdə 78 binada təşkil olundu. İmtihanın müddəti 3 saat 30 dəqiqədir. İmtihanın başladığı andan 3 saat sonra test tapşırıqlarının cavablandırılması üçün ayrılan vaxt başa çatdı. Daha sonra isə esselərin yazılmasına 30 dəqiqə vaxt verildi. Məhz bu dəyişiklə əlaqədar imtihan nəticələri 2 mərhələdə elan olunacaq. İmtihandan sonraki 2-3 gün ərzində qapalı və cavabları kodlaşdırılan açıq tipli tapşırıqların nəticələri elan olunacaq. Yekun imtihan balı isə esse tapşırıqları yoxlandıqdan sonra təqdim olunacaq. Aşən Cümşudova, Novruz Kazımov, Rafiq Kəngərli, ASTV Xəbər. Füzuli şəhəri ərazisində torpaq uçqunu nəticəsində vətəndaş uçqun altında qalıb. Dərhal Fövqəldə Hallar Nazirliyinin Dövlət Yanğında Mühafizə Xidmətinin qüvvələri əraziyə cəlb olunub. Yeraltı qaz boru xəttində bərpa işləri aparılan zaman baş vermiş torpaq sürüşməsi nəticəsində köməksiz vəziyyətdə qalan şəxs təcili və təxirəsalınmaz tədbirlərlə uçqun altından xilas edilib.
Cəlləbadda qızılca virusuna yoluxma sayında yenidən artım qeyd alınır. Noyabr ayından bugünə qədər rayonda 493 nəfər qızılca yoluxub. Yoluxanlardan 318 nəfəri 18 yaşından kiçidir. Hazırda aktiv xəstə sayı 47 nəfərdir. Xəstələrdən 3-ü stasionar şəraitdə müalicə olunur. Fevralın 9-u 13 nəfər virusa yoluxma ilə xəstəxanalara müraciət edib. Təbib xəstəliyə qarşı ən effektiv mübarizə üsulu kimi peyvəndlənmənin önəminə diqqət çəkir. Əgər biz Ermənistanın təhlükəsiz gələcəyini istəyiriksə, onda mütləq qonşu ölkələrlə siyasətimizə yenidən baxmalıyıq. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsinin şimal-şərq bölgəsinə səfəri zamanı deyib. Ermənistanın baş naziri Nikol Paşinyan Ağbaba və Şürəyel mahallarında səfərdə olarkən bir sıra etirafları ilə diqqət çəkib. Stat. Əgər Ermənistan iqtisadiyyatını inkişaf etdirmək istəyir isə qonşularımızla nəqliyyat kommunikasiya xətlərini bərpa etməliyik. Müharibədən sonra mənim ünvanıma xain, satqın kimi xoşagəlməz ifadələr deyirlər. Lakin unudurlar ki, əgər mən Rusiyanın vasitəçiliyi ilə döyüşlərin saxlanılmasına razılıq verməsəydim, itkilərin sayı indikindən 3 dəfə çox olardı. Qarabağı indiyə qədər heç bir xarici ölkə Ermənistanın özü belə müstəqil qurum kimi tanımayıb. Statın sonu. Bu arada Ermənistan baş nazirinin birinci müavini sərhədlərin delimitasiya və demarkasiya məsələləri üzrə işçi qrupun rəhbəri Miqir Qriqoryan bildirib ki, Azərbaycanın təkliflərinə baxılıb və topoqrafik xəritələr üzərində işlər aparılır. Miqir Qriqoryan yaxın zamanlarda yenidən görüşün baş tutacağını diqqətə çatdırıb. David Nuraşvili, Aydın Arazdəyənli, Gülür Qasımova, ASTV xəbər. Xarici xəbərlərlə davam edirik. İsrailin Qəzza zolağına hücumları davam edir. Bölgənin şimalındakı Cəbəliyə qaçqın düşərgəsi növbəti dəfə havadan zərbələrə məruz qalıb. Hərbi əməliyyatlar davam etdikcə dünyanın hər bir yerində, o cümlədən İsrailin özündə də müharibə lehinə səslər yüksəlməkdədir. Qəzza zolağının şimalındakı Cəbəliyə qaçqın düşərgəsinə zərbələr helikopter vasitəsilə indirilib. Hücum zamanı iki fələstinin həlak olduğu bildirilir. Qəzzanın səhiyyə mənbələrindən verilən məlumata görə, ötən 24 saatda 117 fələstinli həyatından məhrum olub, 152 nəfər yaralanıb. Rəfah şəhərinin qərbində bir avtomobilin vurulması nəticəsində 3 Həmas döyüşçünün öldürüldüyü bildirilir. Şəhərdəki 3 yaşayış binasının atəşə tutulması isə 25 nəfərin ölümü ilə nəticələnib. Bu arada Həmas tərəfindən əsir saxlanılan İsraillilərin ailə üzvləri Tel-Əvivdə və Qüdsdə etiraz aksiyaları keçiriblər. Tel-Əvivdə Müdafiə Nazirliyinin binasına doğru hərəkət edən nümayişçilər dərhal atəşkəsin bərqərar olunmasını, İordan çayının qərb sahilində məskunlaşmış yəhudilərin hücumlarına son verilməsini, əsirlərin azad olunması üçün səylərin artırılmasını tələb ediblər. Bir neçə saatdan sonra aksiya iştirakçılarına hökumətin istefasını tələb edən daha bir qrup qoşulub. Ərazidəki əsas yolu bağlayan aksiya iştirakçıları baş nazir Binyamin Netanyahunu siyasi ambisiyaları uğruna əsirləri qurban verməkdə günahlandırıblar. Polis yolu açmaq üçün müdaxilə edib. Nümayişçilərdən 11 nəfəri həbs olunub. Qüds şəhərinin qərbində etiraz aksiyası iştirakçıları İsrail prezidenti İsaq Herzogun evinə doğru yürüş keçiriblər. Aksiyada əsirlərin qohumları və yaxın adamları daxil olmaqla çox sayda İsrailli iştirak edib. Ötən gün dünyanın bir çox ölkələrində Fələstinə dəstək aksiyaları keçirilib. Berlindəki nümayişdə Fələstin, Türkiyə və Cənubi Afrika bayraqları dalğalandırılıb. Qəzzadakı soyqırımı durdurun, insan hüquqları Qəzzanın sərhədlərində bitmir kimi şüarlar səsləndirilib. Nümayişçilər Almanya hökumətini İsrailə yardımdan vazgeçməyə, müharibəyə qarşı sərt mövqe sərgiləməyə çağırıblar. 3000-dən çox insanın iştirak etdiyi aksiya ilə əlaqədar Berlinin mərkəzi rayonlarında ciddi təhlükəsizlik tədbirləri görülüb. Fransa paytaxtında yağışlı hava şəraiti Fələstinə dəstək aksiyasına mane olmayıb. Parisin Respublika meydanına toplaşmış yüzlərlə insan Qəzzada dərhal atəşkəs elan edilməsini tələb edib. Fransız silah şirkətlərini İsrailin cinayətlərinə ortaq olmamağa çağırıblar. Fələstinə dəstək şüarları Vaşinqtonda, Ağ Evin qarşısında Lafayet meydanı parkında da səsləndirilib. Zümrüt Hüseynova, Günel Qasımova, ASTV xəbər.
Ukrayna Prezidenti Volodymyr Zelenski Müdafiə Nazirinin birinci mavini Aleksandr Pavlyuku quru qoşunlarının komandanı təyin edib. Rusiya ilə müharibə başlayandan Pavlyuk şərq cəbhəsində müdafiəyə rəhbərlik edib. O, 2022-ci ilin mayından quru qoşunlarının komandan mavini, 2023-cü ilin fevralından isə Müdafiə Nazirinin birinci mavini vəzifəsini tutub. Ukrayna Prezidentinin 11 fevral tarixli fərmanı ilə Birləşmiş Qüvvələr, Desant Hücum Qoşunları və Ərazi Müdafiəsi Qüvvələrinə də yeni komandanlar təyin olunub. Amerika Birləşmiş Ştatları Kongresi Türkiyəyə 40 yeni F-16 qırıcısının satışı və mövcud F-16 qırıcılarının modernləşdirilməsi ilə bağlı müqaviləni təsdiqləyib. Amerikanın Türkiyədəki səfiri Jeffrey Flake'in X səhifəsindəki bəyanatında deyilir. Kongresin bu həftə Türkiyənin 40 yeni və 79 təkmilləşdirilmiş F-16 təyyarəsi almasına razılıq verməsi irəliyə doğru atılmış böyük addımdır. Türkiyənin F-16 donanması müttəfiqlər arasında gələcək qarşılıqlı fəaliyyətin təmin edilməsi NATO qüvvələri üçün çox vacibdir. Hind okeanında Fransanın xarici ərazisi olan Mayotta adasında yeni doğulmuş miqrant uşaqlarına Fransa vətəndaşlığı verilməyəcək. Bu barədə Fransa Daxili İşlər Naziri Gérald Darmanin məlumat verib. Biz Mayotta'da miqrantlara qarşı radikal bir qərar qəbul etmək niyyətindəyik. Fransız valideynlərin övladı olmasanız Fransa vətəndaşı ola bilməyəcəksiniz, deyə o bildirib. Qərarla bağlı yaxın vaxtlarda konstitusiyaya müvafiq dəyişiklik ediləcək. Hazırda qüvvədə olan qanunvericiliyə əsasən əcnəbilərin Fransa ərazisində doğulan uşaqlarına ölkə vətəndaşlığı verilir. Qadağanın yalnız Mayotta adasına qarşı tətbiq edilməsi irqari seçkiliyi özündə ehtiva edir. Çünki adada Afrika qitəsindən gələn şəxslər üstünlüyü təşkil edir. Bugün Finlandiyada prezident seçkilərinin ikinci turu keçirilir. Yanvarın 8-də keçirilən birinci turun nəticələrinə görə 9 namizəd arasında ən çox səs qazanan ikisi İkinci turda mübarizə aparır. Bunlar birinci turda 27,2% səs toplamış Mərkəz Sağcı Milli Koalisiya Partiyasının namizədi keçmiş başnazir Aleksandr Stab və 25,8% səs toplamış Yaşıllar Partiyasının dəstəklədiyi müstəqil namizəd keçmiş Xarici İşlər Naziri Pekka Haavistodur. İkinci tur ərəfəsində keçirilən rəy sorğularının nəticələrinə əsasən hazırda seçicilərin 54% Staba, 46% Haavistoya üstünlük verir. Səsvermə seçicilərinin yüksək aktivliyi şəraitində keçir. Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında fevralın 9-da baş vermiş helikopter qəzasında 6 nəfər həlak olub. Kaliforniyadan Nevada'ya uçan helikopterin sərnişinləri arasında Nigeriyanın ən böyük kredit təşkilatlarından biri olan Access Bank'ın baş direktoru Herbert Wigwe və onun həyat yoldaşı və oğlu həmçinin Nigeriyanın Exchange Group maliyyə qurumunun keçmiş rəhbəri Abimbola Ogunbanjo'da olub. Digər iki nəfərin şəxsiyyəti müəyyənləşdirilməyib. Helikopter səs yazısı və uçuş məlumatları qeydə alan cihazlarla təchiz edilmədiyi üçün qəzanın səbəblərini dəqiqləşdirmək mümkün deyil. İlkin ehtimallara görə helikopter yağışlı havaya görə yerə çırpılıb. İtaliyanın San Felice Circeo portundakı dəbdəbəli yaxtalardan birində yanğın baş verib. Sosial mediada yayılan videoda körpüdə dayanan insanların yaxtadan qalxan alovu izlədiyi görünür. Maraqlıdır ki, Latin əyaləti sahillərində də bir neçə gəmi yanıb. Polis və sahil mühafizə xidməti hadisələrlə bağlı təhqiqat aparır. Myanmanın hərbi xuntası ölkənin gənc əhalisi üçün məcburi hərbi xidmət elan edib. 18-35 yaşında kişilər və 18-27 yaşında qadınlar 2 illik hərbi xidmətə cəlb olunacaq. 45 yaşına qədər mütəxəssislər, o cümlədən həkimlər üçün xidmət müddəti 3 il müəyyənləşdirilib. Hazırda Myanma hökuməti ölkənin müxtəlif bölgələrində muxtariyyət tələb edən silahlı qiyamçıların, həmçinin xuntaya qarşı çıxan demokratik qüvvələrin qarşısını almaq üçün fövqəladə vəziyyət elan edib. Bu şəraitdə hərbi xidmət müddətinin 5 ilə qədər uzadılacağı istisna olunmur. Və sonda hava haqqında həftənin ilk günləri Bakıda və Abşeron yarımadasında havanın temperaturu 18 dərəcəyə də yüksələcək. Bəzi yerlərdə duman olacaq, mülayim cənub-şərq küləyi əsəcək. Sabah dağlıq və dağətəy rayonlarda dumanlı hava şəraiti ilə əlaqədar magistral yollarda görünüş məsafəsi 500-1000 metrədək məhdudlaşacaq. Gecə və səhər saatlarında bəzi yerlərə duman olacaq. Havanın maksimal temperaturu Aran rayonlarında 13-18, dağlıq ərazilə isə 7-12 dərəcə isti olacaq. Belə ki, yaxın 2 gün ərzində ölkə ərazisində hava şəraitində mühüm bir dəyişiklik gözlənilmir.
051-511-1956 Aztv Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılar, Aztv Xəbərin saat 16 olan buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkürlər, sağ olun, salamat qalın.